güzel bir ifa eşine Cabir. Olar mı? Ne ifa edeceksiniz? Müslüm bir de bildir olarak bir silke. Ne güzel. Hı, ne güzel. Siz kalkmaz. Mikrofona danışın, zahmet olun. Yandırın. Buyurun. İstəyirəm inşallah bu gün bir secə üstündə həm muğam olsun, həm xalqmahnılarımız olsun, tamaşaçılarımızın üçün ifa edək. Nə gözəl. Nə gözəl. Buyurun. Buyurun. Amma bizdə bir həftədir ki, telefon xəttində nasazlıq var, amma ekranda bizim telefon, mobil telefonu göstərilir. Həmin mobil telefonla zəng vurun, bizlərlə canlı bağlantı yaradın. İstəsəniz, buyurun, zəng edin. Buyurun. Yıxdılar aşıqların qəlbi kimi meyxanəni Bir vəfalar əhdi tək sündürdülər peymanəni Vəli canan tək uzaq oldu nəzərlərdən şərab Çeşmi dilbər tək xumarə saldılar məstanəni Rindü şeyxü salikü zahid Qarışmış bir yerə Çeşmi həqbin yox səkə Namərd ilə mərdanəni Düşdü rövnəqdən gülistani vəfa
Zağu zəxan bülbülü şeyda yerində başlayıb əfqanəni. Ateşi, şövqi, məhəbbət yandırırdı aqibət. Şəmilər nahaq yerə yandırdılar pərvanəni. Oldum həmrəngi cəmaət, eşqi zülfi xal ilə. Rişdəyi zünnarə düzdüm səbhəyi səddanəni. Ey dil, əl çək. Yox bəni növi bəşərdə etibar. Məskən et bəyquş sifət bir güşəyi viranəni. Kuta heylün qissəyi zülfi, eyər babi üqül. Rahətə giləşsün qoyun zəncirdə divanəni. Raci, raci gördüm tərqicandır iqtizayı ittihad. Bəzmi vəsli xasə qoymazlar girə biganəni. Bəzmi vəsli xasə qoymazlar girə biganəni. Niye gülümseyip baktın ay sen? Niye gülümseyip baktın ay?